Ölkəmizdə ilk dəfə olaraq Cənub bölgəsində möhtəşəm Çiyələk festivalı da keçirilib. Cəlilabad rayonunda baş tutan festivalda fermerlərlə yanaşı, paytaxt və bölgələrdən minlərlə qonaq, eləcə də xarici turistlər iştirak ediblər. Al qırmızı rəngi, insana zövq verən xoş ətri ilə yazın gəlişindən xəbər verən çiyələk istehlakçıların ən çox sevdiyi gilə meyvələrdəndir. Ölkəmizdə ilk dəfə olaraq çiyələk festivalının Cəlilabad rayonunda baş tutması da təsadüfi deyil. Respublika ərazisində əkilən çiyələk sahələrinin təxminən 50% bu rayonun payına düşür. Rayonda torpaq iqlim xüsusiyyətlərinə görə yerli sortlarla yanaşı çiyələyin 6 növ xarici sortu da becərilir. Məhz bu üstünlüklərə görə və Cəlilabadda bir qərara gəldi ki, çiyələk festivalı keçirək. Ona görə burada ən çox Azərbaycandan eksport olunur başqa-başqa ölkələrə və ən böyük çiyələk plantasiyaları da buradadır. Və bugün bizim festivalda məşhur qonaqlarımız var, çoxlu turistlərimiz var. Hal-hazırda burada 10-15 min qonağımız var. Çiyələk festivalı Cəlilabad rayon icra hakimiyyətinin, Azər Home Chef'in komandası və turizmin və milli mətbəxin inkişafına dəstək verən qurumların birgə təşkilatçılığı ilə keçirilib. Festivalda rayonda 30-dan çox iri sahibkar və fermerin istehsal və ixrac yönlü yetişdirdiyi çiyələk sortları nümayiş olunub. Qonaqlar sərgi masalarına yaxınlaşaraq çiyələkdən hazırlanan müxtəlif məhsulların, həmçinin milli mətbəximizin bənzərsiz nümunələrinin dadına baxıblar. Bu böyük bir, möhtəşəm bir tədbirdir. Ulu Cəlilin adını daşıyan bu şəhərdə xoş gördük bütün festival iştirakçıların. Həmin sevinclərə qoşuluruq bugünkü günümüzdə. Bu bizim sanki qələbəmizin tövbəsidir. Arzu edərdim ki, qoy bütün bölgələrdə, bütün əyalətlərdə belə festivallar keçirilsin. Azərbaycanın bütün regionlarına səfər etməyi xoşluyuram və bu festivala gələrkən özümlə məşhur Braziliya deserti Pover de Morango gətirmişəm. Artıq iştirakçılar bunun dadına baxıb, necə təamlı olduğunu özləri də görüblər. Qeyd edək ki, Azərbaycan MDB məkanında dünyanın ən dadlı və məşhur gilə meyvəsinə həsr olunmuş tədbirin keçirildiyi ikinci ölkədir. İlk dəfə təşkil edilən bu məhsul bayramı Cəlilabadda meyvəçiliyin inkişafı baxımından böyük əhəmiyyət daşıyır. Son bir ildə rayonda çiyələk sahələri 400 hektardan 600 hektara çatdırılıb. Ölkəyə ən çox valyuta gətirən məhsulun böyük hissəsi xarici ixrac olunur. Fermerlərin bu ilki hədəfi çiyələk istehsalını 20 min tona çatdırmaqdır. Əyyub Türkay, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.